Sağlamşacılar mənnəri müəllimə sizinlə dim test toplusundan çoğalma ontogenez e, fəslindən bir neçə məsələnin izahını paylaşacağam. Baxaq məsellərə. 19 nömrəli məsələ Demə, xromosom dəsti tetraploid olan şişəçi bitcinin tozcuğundakı spermlərin xromosom dəstlərinin cəmi neçəyə bərabər olar? Deməli baxaq. Xromosom dəsti tetraploid, yəni 2n-i, burada 2n-ə deməkdir. 2n o deməkdir ki, somatik hüceyrəsində xromosom sayı 4n-ə bərabərdir. Əgər somatik hüceyrəsində xromosom sayı 4n-ə bərabərdirsə, onda onun n-i, yəni meyoz bölünmətdən sonra əmələ gələn gametlərində xromosom dəsti bərabər olacaq 2n-ə. Düzdürmü? Deməli deyicək, tozcuğundakı spermlərin kromosom dəstlərinin cəm şəklində dey. Deməli bizlər hər iki sperminin xromosom dəstini soruşuruq. Bir spermimizdə xromosom dəsti 2n-dirsə, iki, iki spermimizdə xromosom dəsti isə şagirdlər demə, 4n-ə bərabər olacaq. Burda 4n. Daha sonra baxaq növbəti tapşırığa. Hı -hı. Xromosom dəsti heksaploid olan çiçəklilik bitkinin yenə biz yazırıq. Deməli 2n-i, yəni bunun somatik hüceyrəsinin xromosom dəsti bərabər olacaq 6n-ə. Çiçəklilik bitkinin tozcuğundakı yenə soruşur. Demək ki biz burada yenə də n-ni tapmalıyıq. Yəni gametinin xromosom dəsti bərabər olacaq 2-yə bölünməldir, düzdür, mi? 3n-ə bərabər olmalıdır. Tozcuğundakı spermilərin xromosom dəstlərinin cəmi yenə içini soruşur. Demək ki, əgər bir qametimizdə bizim 3n xromosom dəsti varsa, iki qametimizdə neçə xromosom dəsti olacaq? 6n xromosom dəsti olacaq. Bu da cavabımız olur. B və 21-ə baxsaq öz özünə toslanan tetraploid bitkinin bizə nə burada qeyd etməliyik ki 2n bərabərdir 4nə ketrakloid bizcidir. Öz-özünə tozlanma bu da niyə qeyd etmişdik? Yəni həm deməli spermisində, həm də yumurta hüceyrəsində və yaxud da mərkəzi hüceyrəsində, deməli xromosom dəstləri eynidir, demək istəyir. Bizcinin mayalanmadan, bila vasitə sonra rüşeym tisəsində olan hüceyrələrin xromosom dəstlərinin cəmi neçəyə bərabər olar? Rüşeym tisəsinə iki spermi daxil olmuşdur. Baxaq şaricdə biz artıq öyrənmişik ki, 2 qatmay alma prosesində ruşeym səsində səkkiz hüceyrə əmələ gəlir. Baxın, bu formulanı yazsaq, bu ruşeym səsində həmin ruşeym səsində əvvəlcə bir hüceyrə bölünür 4 yerə. Həmin bu 4 hüceyrədən biri məhv olur, sonra mərəcədir 2 hüceyrə. Daha sonra hər 2 hüceyrə çəkiləcək əs qütbləri və əs qütblər də öz növbəsində hərəsi 2 dəfə ardıcıl bölünərək hər qütbdə 4 hüceyrə əmələ gətirir. Daha sonra bu 4 hüceyrədən 4 hüceyrədən. İçisi gəlir mərkəzi hissəyə, ameləcədir. 2n xromosom dəsdli mərkəzi hüceyrəni və bu bir dənə isə böyük, o da n dəsdli yumurta hüceyrəyə. Və burada 5 dənə isə kənarda hüceyrələr qalır. Bu hüceyrələr isə mayalanma prosesində iştirak etmir və məhv olacaq. Və üstə gəldə bura, demə bu neçə hüceyrə oldu? 8 hüceyrə, düzdürmü? Yəni burada artıq meyoz bölmə baş vermişdir və hər birinin n sayda xromosom dəsti var. Yəni bayaq daptığımızı indi şey, tapmaqlıyıq ki, 2n-i, yəni somatik hüceyrəsinin xromosom dəsti bunu 4n-ə bərabərdirsə, n, yəni qametni xromosom dəsti və ya miyoz bölünmədən sonra mələgələn hüceyrənin xromosom dəsti bərabər olacaq 2n-ə. İndi biz baxaq burada, burada 8 dənə hüceyrə artıq özündə var. Üstə gəldə bizə deyir ki, deməli 2 spermi daxil olmuşdunuz. Üstəcədə biz bura 2 dənə spermi əlavə etməliyik, düzdürmü? Yəni 2 sperm, hər bir spermində n sayıdır, yəni 2n sayıda xromosom dəsti var. Burada toplan elədik 10 hüceyrə. Bir hüceyrədə 2n dirsə, şagiflər, 10 hüceyrədə isə olacaq 20n xromosom dəsti. Çağımız elə burda isə davam eləyə növbəti 25. Ata tovşanının zigotunda 44 xromosom var. Şəraitə zigot demək artıq mayalanma baş vermişdir. Yəni zigotun xromosom dəsti 2n-ə bərabərdir. 2n-imiz bərabərdir 44. 44 xromosom var. Onun quyruq hüceyrəsinin, quyruq hüceyrəsinin dəsti somatikdir. Yəni somatik hüceyrəyində xromosom dəsti elə 2n-ə bərabərdir. Yəni elə 44 ədəd xromosom var. Qırılıq hüceyrəsinin nüvəsində neçə xromosom olmalıdır? Bu qədər biz cavabımızı tapdıq. Cavabımız elə 44-dür. 26. Ada dovşanının zigotunda 44 xromosom var. Yenə yəni, eyni bu üsulla gedirik. Onun yumurta hüceyrəsində neçə xromosom olmalıdır? Aha, biz artıq biləcəyik. Yumurta hüceyrə qametdir. Qamet meyoz bölmə nəcəsinə müraciət edir və meyoz bölmə nəcəsində somatik hüceyrədəki xromosom sayı 2 dəfə azalır. Yəni 44-ü biz bölməliyi 2-yə bərabər olacaq 22. 27. Meyozu mitozdan fərqləndirən əsas əlamətlər bölünmənin hansı fazalarını özündə göstərir. Şəraitə ümumiyyətlə meyoz demişik görəmişsiz artıq 2 bölünməsi var, birinci və ikinci bölünmə. İkinci bölünmə tamamilə mitoza oxşardır. Meyozun birinci bölünməsi isə mitozdan bəzi fazlanaraq fərqlənir. Bu profaza və qısaca yaza anafaza mərhələsidir. Hansı mər ə, deməli hansı xüsusiyyətlərə görə fərqlənir bizdən soruşsalar, yəni 1-ci bölüm mənim profaza və anafaza mərhələsi. 1-ci mərhələ profaz mərhələsində xromosomalar bir-birinə yaxınlaşır və gen mübadiləsi baş verir. Yəni konyugasiya krossinq olur. Hadisə baş verir. Anafaza mərhələsində isə şagirdlər baxın belə qısa görsədirsən. Biz demişdik ki, profazadan sonra gəlir metafaza mərhələsi. Metafazda mərhələsində xromosomlar ekvator boyunca düzülür, düzdürmü? Və metafazə büfəsini mənə gətirir. Daha sonra metafaza mərhələsinə bura i telləri birləşir və anafaza mərhələsinə əks qütblərə çəkilir. Anafaz deməli meyozun birinci bölünməsinin anafaza mərhələsinin fərqli xüsusiyyəti nədir? Burada homoloq xromosomlar Üz üzə düzülür, yəni qarşı-qarşıya düzülür və əks qütblərə məs xromosomlar çəkilir. Yəni normal mitozda, e, belə deyək, burada bir xromosom varsa, xromosomun içə iki xromatid var. Hər qütbə bu xromatidin ösü çəkilir. Amma meyozun birinci bölünməsində bu e, deməli hər xromosomun çəhisinə iki xromatid var və xromatidlər yox ə bütün halda xromosomlar əc qütblərə çəkilir. Yəni fərqli xüsusiyyətimiz bundan ibarətdir. Yəni birinci profaza və birinci anafaza davam edək 28. Drosophila milçəyinin cinsi hüceyrəsində meyozun 1-ci bölünməsinin anafazanın sonunda neçə xromosom olar? Drosophila milçəyinin somatik hüceyrəsində 8 hüceyrəyə, 8 xromosom var. E, somatik hüceyrəsində, yəni xromosom dəsti 2-nə olarsa, bərabər olur 8 ədəd xromosoma. 8 xromosomu var. Cinsi hüceyrədə isə bunların sayı hamısı bölünür 2-yə, yəni e, n bərabər olur 4-ə. Yəni 4 xromosom olur jinsi hüceyrəsində. Jinsi hüceyrəsində meyozun 1-ci bölünməsinin ana fazasının sonunda neçə xromosom olur? Burada əslində sualı düzgün qoyulmur bu tip suallar, çünki jinsi hüceyrə deyil axı bu, hələ burada bölünmə baş verirsə, meyoz bölünmə yazsa belə burada kifayətdir. Meyozun birinci bölünməsinin anafazanın sonunda biz artıq bir öncə tapşırıqda dedik şagirdlər. Anafaza mərhələsində, meyozun birinci anafaza mərhələsində, e, deməli somatik hüceyrəsə 8 xromosom varsa, baxın bu 8 xromosom e, deməli homoloji xromosomlar olaraq qarşı-qarşıya düzülür. Yəni toplamda 8-dən 4, 4 düzdür, deyilmi? Və hər qütblərə xromosomlar özlərinə çəkilir. Əskütbərə çatdırıldığı üçün 4 xromosom gəldi bura. 4 xromosom gəldi bura. Gəl yəni, xromosom sayı dəyişmədir. Elə olduğu üçünin qaldı canımız olar elə 8 xromosom. Drozovi milçəyinin cinsiyyət hüceyrələrində meyozun ikinci bölünməsinə fazasında neçə qız xromosom olar? Artıq ikinci bölünmə soruşursa şərhinə baxın. 1-ci bölünmədə hər qütbə 4 xromosom çəkildi və burada yeni lüvə tam soruşsa yeni bir hüceyrəmələ gəldi. Hər hüceyrədə 4 xromosom oldu. Düzdürmü? Və bizə nə deyir? İkinci bölüm məni anafazasında artıq qız xromosomu soruşur. Qız qız xromosomu soruşmaq nə deməkdir? Yəni burada artıq bir şəkil ilə belə göstərə bilərik ki, burada əvvəlcə deməli metafaza metafazanın mərhələsi, metafaz lövhəsində 4 dənə burada xromosom yerləşir mərkəzdə və hər içinin içərisində İçdə nə xromatid olur və bir xromatid gəlir bu qütbə, bir xromatid gəlir bu qütbə. Nəticədə qız xromosomlar yaranır. Yəni birindən ikisi yaranırsa, demək dördündən də yaranır, səkkizi və dördü bu hüceyrədə olacaq. Bu növdə dördü, bu növdə bu hüceyrədə olacaq. Yəni 8 ədəd yenə də qız xromosom olur davam etsək. Trozofil milçəyinin somatik hüceyrəsinin bir növəsində 8 xromosom var. Yəni 2n-imiz bərabərdir 8-ə. Onların 4-dən adan 4, 4 is atılınmışdı. Bu milçəyin gametlərində atadan və anadan alınmış xromosomların sayı hansı cavabda daha düzgün göstərilmişdir? Şəcərədə metafaza mərhələsini biz dedikcə əvəzə gətirəndə burada xromosomlar homolog xromosomlar olaraq qarşı-qarşıya düzülür, düzdürmü? Bu homolog xromosomlar tamamen təsadüfi düzülür. Yəni hansı xromosom anaдан alınır, hansı xromosom atadan alınır, bu artıq bu orqanizm üçün fərq etmir. Bu belə deyətəm, özü üçün böyük bir əhəmiyyət kəsb etmir ki, bunu mən anladım, bunu mən atadan almışam. O sadəcə o özünün xromosomlarıdır və həmin xromosomlar da növbəti nəsilə tamamilə təsadüfi şəkildə ötürür. Yəni 0-dan 4-ə qədər anadan ola bilər və ya həm də da 0-dan 4-ə qədər atadan ola bilər. Yəni burada konkret bir belə də uyğunlaşma yoxdur ki, həmin bu xüsuslardan hansı hansı bədiyə orqanizmə ötüləcək. Bunu biz insan səviyyəsində belə izah edə bilərik. Yəni məsəl üçün bir ailənin məsəl üçün üç övladı varsa, biri daha çox anasına bənzəyir, biri daha çox atasına bənzəyir, biri isə ortaq bir o nədir də? ortaq xüsusiyyət daşıyır. Yəni ya bəzi de, bənziyir, bəzi xüsusiyyətlər atasına bənzəyir, bəzi xüsusiyyətlər anasına bənzəyir. Yəni ən sadə halda xarici quruluş xüsusiyyətlərindən danışıram. Yəni bu kimiisən. Yəni burada konkret bir uyğunluq yoxdur. Və növbəti meyozun 1-ci bölünməsinin anafaza mərhələsində ata və ana xromosomları hüceyrənin qütblərinə necə paylanılır? Burada dediyimiz kimi, yəni necə ki, e, deyə, e, burada dedik ki, artıq e, bu milçək gametlərində necə ki, e, almış xromosomların sayı tamamilə təsadüf olur. Burada da yenə də ana və atadan almış, e, deməli, xromosomlar hüceyrənin qütblərinə çəkilməsi tamamilə təsadüfi tamamilə tə, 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 təsadüfi xarakter daşıyır. Mitoz bölünmənin ana fazasında verilmiş hüceyrənin nüvə DNT-sinin kütləsi 4.2 x 10^-4-dür. Deməli, bundan nə deyir bizə? Mitoz bölünmənin ana fazasında, ana fazasında bizim artıq, deməli, e, DNTdirsə ə 2n1 orqanizmdirsə, yəni somatik hüceyrəsi 2ndirsə, artıq anafaza mərhələsində bunun 4n deməli DNT-si var, düzdürmü? 4n-i bərabərdir 4.2 * 10^-14-ə. Biz hardan bilirik 4n-i? Nəinki anafazada mitoz beynin ana fazasında. Profaza, metafaza, anafaza hər üçündə 4n-ə bərabərdir. Nə DNA-nın kütləsi, biz bizə 2 çünki hüceyrənin həyat fəaliyyəti iki mərhələdən ibarətdir: bölünmə və iki bölünmə arasındakı fasilə, yəni interfaza. İnterfazanda ən əsas ə mərhələsi sintetik mərhələdir. Yəni sintetik mərhələdə nə baş verir? Sintetik mərhələ əs mərhələcində qeyd olunan təfsirahatı var vermişəm. Sintetik mərhələdə DNT-nin sintezi olurdu. Yəni hüceyrə bölünəndə təzə bölünmüş bir hüceyrədə 1 DNT, ə bir xromosomun içərisində Bir xromosomun içərisinə bir DNT yerləşir və ya da bir xromatid yerləşir. Amma artıqsin dedik mərhələ baş vermişdirsə, interfazanın sonundursa bölünmə başlayırsansa artıq bir xromosomun içərisində biri yox artıq 2 DNT var. İ2DNT var. Və anafaza mərhələsində, belədir, fərq etmir anafaza, profaza, eyni vaxta e, meta metafaza, bəli. Bu mərhələlərin hər birində ə, deməli bir xromosomun içərisində ə, deməli 2DNT olur və yaxud ümumilikdə götürsək deyə bilərik ki, DNT-nin sayı 4n-ə bərabər olur. Deməli 4n-imiz bərabərdir. 4.2 vursun 10 üstdə -14. Meioz bölünmənin sonunda Əmərə gələn hüceyrələrdən birinin nüvə DNT kompleks nəyə bərabərdir? Ümumiyyətə biz birincə miyoz bölünmənin sonunda mürəcəli hüceyrələr, yəni gametlərdə xromosom sayı ümumi götürdüyü nəyə bərabər olur? Yəni somatik hüceyrədə xromosom sayı 2ndirsə, gametdə xromosom sayı bərabər olacaq n-ə. Deməli 4n-imiz 4, elimiz, 4 tam 2dirsə, n-imiz isə bərabərdir 1 tam 100%-5 vurulsun 10 üstü - 14, yəni burada D variantı. Növbəti. Ada dovşanın qamətini vəsindən burada bu bizim əlavə məlumatda da dovşanın qaməti. DNT-nin yəni qaməti ə, bizim üçün vacibdir. Qamət yəni n sayda xromosom olacaq. N sayda xromosomun cütləsi nə qədərdir? 4-dən vurulsun 10 üsə -12msə verilmişdir. İnsayd xromosom dəsti. Zigotun bölünməsini. Zigot artıq mayalanma baş verəndən sonra məcəli və zigotun xromosom dəsti artıq 2n-dir. Zigotun bölünməsinin profazasında. Profaza nədir? Deməli, profaza 1-ci mərhələdir və 1-ci mərhələdə hər xromosomon, hər DNT-ni Hər xromosomun içərisində, hər xromosomun içərisində 2 DNT-si var. Düzdürmü? DNT. Və bu bizə verir DNT-nin kütləsini. Eh zigotun bölünməsinin profazasında onun nüvəsinin DNT-sinin kütləsi nə qədər olacaq? Yəni burada somatikdən söhbət gedir. 2ndirsə e, üstə gəldə üst, üst, hər vururuq, hər xromosomda kəstik 2 dənə DNT-si var. Deməli bərabər olacaq 4də. Ağacən nimiz 4 olsun 10 üs mənfi 12dirsə 4n bərabərdir xə 4 də də 4-ün 16-sı, 16 vurulsun 10 üs mənfi 12 və sonuncu testə baxaq. Diploid bitçi tetrapoid bitçi tozcuğu ilə. Aha, bir dəqiqə bunu silim. Sonuncu. Aha. Ə, diploid bitçi ilə Diploid bitçi, yəni 2n. Tetrapoid bitçi tozcuğu ilə tozlanmasından, yəni burdadakı bizə ə, dedik ki, e, deməli dişimizin xromosom dəsti 2n-dir. Elçəyimizin xromosom dəsti isə tetraploiddir, yəni 4n-dir. Buna görə biz gametlə yaza bilərik. 2n-dən bizə gamet verəcək n saylı xromosom dəsti, 4n-dən bizə gamet verəcək 2n xromosom dəsti. Tozçuğu ilə tozlanmasından alınan endosperm hüceyrələrinin xromosom dəsti hansıdır? Və şərtlə biz bilirik ki, ikiqatmayalanma zamanı endospermə müraciət edir. Nə, mərkəzi hüceyrə, mərkəzi hüceyrə üstəcə spermi. Spermi e, mərkəzi hüceyrə, deməli, şim hissəsində 2 e, belə deyək, a, hüceyrənin birləşməsindən əmələ gəlir. Yəni hər hüceyrənin xromosom dəsti n. İki hüceyrə birləşərək əmələ gətirir 2n xromosom dəstli mərkəzi hüceyrə. Mərkəzi hüceyənin xromosom dəsti 2n-dir və üstə şəkildə bu mayalanır. Spermiya, spermiya xromosom dəsti də 2n-dir və birləşirəmə gətirir 4n xromosom dəstli endosperm hüceyrələri cavabımız burada olur 4n. İzahatlar bu qədər şagirdlər, növbəti dərs təqdim olunacağından xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar.